Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Azərbaycanın qələbəsini öz qələbəsi, Ermənistanın məğlubiyyətini öz məğlubiyyəti kimi qəbul edənlərdən danışacağıq. Amma eyni zamanda ondan da danışacağıq ki, Azərbaycanın qələbəsini kim öz məğlubiyyəti sayır və niyə? Həm də belə bir suala özümüzə cavab verməyə çalışaq. Niyə İlham Əliyevin taliyə yüklü qərarlar qəbul etdiyi bir vaxtda tarixi qələbəmizi dövlətimizin bugününə və gələcəyinə bir dəfəlik bərkitdiyimiz bir zamanda xalq öz prezidentini sorğu-sualsız müdafiə etməli, ona soyuqqanlı və qeyd-şərtsiz dəstək nümayiş etdirməli, nə qədər qəribə səslənsə də hətta elə məsələlər var ki, o barədə sual verməyi belə ağına gətirməməlidir. Sadəcə döyüşçü kimi əmr yerinə yetirməlidir. Sus deyəndə susmalı, danış deyəndə danışmalı. Əmri yerinə yetir deyəndə əmri yerinə yetirməlidir. Qeyd şərtsiz. Çünki hər bir xalqın tarixində elə məqamlar olur ki, o məhz əmr yerinə yetirməlidir. Qələbənin son akkordunu vurmaq, tarixə möhrünü basmaq üçün. Bugün bizim məhz o vaxtımızdır. Səs salıb diqqəti əsas hədəfdən yayındırmamaq. Necə deyərlər, imtahan gedən otaqda sakitliyə riayət etmək vaxtımızdır. Başlayaq. Bugün gözümüzün qabağında iki xarakter və iki məram var. Birinci xarakter və məram Azərbaycan və tərəfdaşlarına məxsusdur. İnşaatçı, bərpaçı, inkişafçı və qurucu. İkinci xarakter və məram isə Ermənistana, onun tərəfdaşlarına məxsusdur. Tarmarçı, pozucu, təxribatçı və dağıdıcı. Ölkəmizdə akreditasiya olunmuş diplomatik korpusun xeyr nümayəndəsinin Qarabağa, xüsusilə də onun ən əhəmiyyətli nöqtəsi Şuşaya səfəri bir daha nümayiş etdirdi ki, Azərbaycanın tarixi qələbəsini həzm etməyən qüvvələr özlərinin kapitulyant və kapitulyasiya aqibətinə nonsens olsa da barışmaq istəmirlər. Amma əvvəlcə Qarabağa gedən, bununla da ölkəmizin qələbəsini əslində etiraf edən, bölgənin gələcəyinin qurulmasında iştirak etmək niyyətini göstərən ya da heç olmasa hadisə rayonuna baş çəkməklə olanları öz gözləri ilə görmək istəyən qardaş, dost və tərəfdaş. Ha belə başqa ölkələrin siyasına baxaq. Şuşa şəhərinə səfərdə iştirak edirdilər. Avstriya, Belarus, Bolqarıstan, Braziliya, Çin, Əfqanistan, Əlcəzair, Fələstin, Gürcüstan, Xorvatiya, İordaniya, İsrail, İsveç, İsveçrə, İtaliya, Kolumbiya, Koreya, Qətər, Latviya, Macaristan, Malayziya, Meksika, Mərakeş, Niderland, Pakistan, Polşa, Serbiya, Səudiyyə Ərəbistanı, Tacikistan, Türkiyə, Ukrayna, Yaponiya, Yunanistan səfirləri, Belçika, Birləşmiş Ərəb Əmirliyi, Çili, Estoniya, İraq, İran, Qazaxıstan, Litva, Liviya, Rumıniya, Slovakiya, Sudan və Venezuelanın müvəqqəti işlər vəkili, eləcə də Ümumdünya Səhiyyə Təşkilatının və BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ölkəmizdəki nümayəndələri. Əvvəl onu deyək ki, Qarabağa ən izahamlı diplomat səfəri Azərbaycan diplomatlarının peşə bayramına salınmışdı. Bu isə həm də o deməkdir ki, səfərə qatılanlar həm də bizim diplomatların bayramına şərik olurdular. Və biz həm də onun şahidi olduq ki, cıdır düzü birdən-birə 46 ölkənin təmsilçisinin toplandığı qeyri-rəsmi salona çevrilib. Şuşa bir növ BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa İttifaqı, MDB və bir sıra başqa qurumların birgə açıq forumuna platform olmuşdu. Bu, Əliyev kursunun effekti idi. Müharibənin ilk günlərindən uğurla qəbul etdiyi informasiya müharibəsinin yeni mərhələsi. Prezident imkan yaratmışdı ki, dediklərinin həqiqət olduğunu və ya qarşı tərəfin bəyan etdiklərinin yalan olduğunu hamı görsün. Və onlar da görürdülər. Blitz müharibə anlayışındakı sürətin heyranlarını indi artıq quruculuğun blitz formatı heyrətləndirirdi. Mənim üçün Şuşa və Füzuliyə səfər etmək xoş oldu. Bilirəm ki, Şuşa Azərbaycanın mədəniyyət şəhəridir. Biz ümid edirik ki, Cənubi Qafqazda insanlar sülh və əminamanlıq şəraitində yaşayacaq. Azərbaycanın işğaldan azad olunan ərazilərinə investisiya qoyulması istiqamətində bir çox şirkətlər cəlb edilməkdədir. Düşünürəm ki, bizim əməkdaşlığımızın böyük perspektivləri var. İlk dəfədir ki, Azərbaycanın azad etdiyi ərazilərdə oluram. Burada bərpa işləri gözlənilənlərdən də sürətli gedir. Açığı belə az zamanda bu qədər quruculuq işlərinin görülə biləcəyini gözləmirdim. Biz Cənubi Koreya olaraq bərpa proseslərini və Cənubi Qafqazda sülhü dəstəkləyirik. Buradakı dağıntıları görmək hər kəs üçün ağrılıdır. Xüsusilə də İtaliya kimi tarixi irsə malik bir ölkənin vətəndaşı olaraq mənim üçün. Ancaq tezliklə buralar bərpa olunacaq.
əhali yenidən bu şəhərə köçəcək. İtaliya şirkətləri bu işdə Azərbaycana dəstəkdilər. Bizim çoxlu sayda şirkətimiz Azərbaycanla əməkdaşlığa hazırdır. Şad olmaq mənim üçün fəxr və bir üstünlükdür. 2019-cu ilin sonunda Azərbaycana gələndə düşünməzdim ki, bugün mən Şuşada ola bilərəm. İsrail hər zaman Azərbaycanın yanında olub və onun ərazi bütövlüyünü dəstəkləyib. Artıq bu ərazi bütövlüyü bərpa olunub. Bugün bu tarixi şəhərdə olmaqdan çox məmnunam. Israel has always stood by Azerbaijan. İnşallah ilk inen uçakta Türk uçağı olmasını da arzu ediyoruz. Karabağ'da imar ve inkişaf hızlı bir şekilde devam ediyor. Zafer yolunu gördük. Bir kısmı alt asfaltlanıyor. Yeni yollar açılıyor. Çok hızlı ilerliyor. İnşallah önümüzdeki yıl Karabağ'da yerleşimler, efendim ticaret, endüstriyel ve tarımsal faaliyetleri de görmüş olacağız. Tarihin, əsrlərin qələbəsinin cıdır prezentasiyası. Bu geniş ve təmsil olunan dövlətlərin adlarını hatırlatsaq, az qala dünya boyda mənzərəni məhz belə adlandırmaq olar. Bu səfirlər, nümayəndələr, təmsilçilər Şuşanı olduğu kimi, olacağı kimi gördülər. Eyni zamanda öləcəyi kimi, ölə biləcəyi kimi də. Hə, əgər Şuşa qaldığı yerdən davam etsəydi, günlərin bir günü öləcəkdi. Necə ki, bir zamanlar yaşayış məntəqələri olan indi isə sırf ölüş məntəqələri, ölüm məntəqələri, xarabalıqlar qurşağı olan bu qaraltılar, bu bina, bu ev, bu küçə, bu prospekt müqəvvaları. Bu qonaqlar həm Azərbaycanın qələbə sevincinə, həm də 30 illik dərdinə şərik olmağa gəlmişdilər. Bəlkə də onların əksəriyyətinin içində bir dərin peşmançılıq da var idi. Ona görə ki, dünyanın Davosdan geri qalmayan, əksinə bəzi təbii məziyyətlərinə görə onu ötüb keçən Şuşa kimi gözəliyinin belə baxımsız qalmasına, Qarabağın qapqara bir torpaq tullantısına çevrilməsinə, bir dövlətin halal haqlarının yerlə yeksan edilməsinə görə onların təmsil etdiyi dövlətlər də məsuliyyət daşıyırlar. Kimisi zamanında diqqətsiz, kimisi etinasız, kimisi də sadəcə məsuliyyətsiz olduğuna görə. İndi səhvləri, xətaları aradan qaldırmaq, müqəddəs kitabın təbiricə desək, daşları ətəyindən yerə tökmək və böyük qaydış platformasının təbiricə desək, yeni Qarabağ naminə daşı daş üstə qoymaq vaxtı olduğunu anlayırlar. Ola bilsin, tam belə də deyil, bəlkə hissə qapılıram, arzularımı gerçək kimi qələmə verirəm. Amma bir şeyə əminəm ki, Qarabağın, Şuşanın bu halını görəndən sonra bu şəxslərin, bu diplomatların həyatında heç nə daha əvvəlki kimi olmayacaq. Onlar mütləq dəyişəcəklər. 21-ci əsrdə bu cür tarmarçı təfəkkürə malik olan bir millətin Ermənistan adlı geosiyasi xəstəliyi müalicəsi ilə nəhayət ki, ciddi məşğul olacaqlar. Ya da bəşəriyyəti bunu etməyə çağıracaqlar. Necə ki, Prezident Əliyev çağırır. 27-ci Avrasiya İqtisadi Zirvə Toplantısının iştirakçılarına müraciətdən bir parçanı yadımıza salaq. Azərbaycan Cənubi Qafqazda geosiyasi və geoiqtisadi reallığı köklü sürətdə dəyişməklə, əməkdaşlığa, sülhə, regional və qlobal miqyasda dayanılı təhlükəsizlik sisteminin yaradılmasına istiqamətlənmiş strateji kurs həyata keçirir. Prezident Qarabağ münaqişəsinin başa çatmasını məhz qlobal kontekstdə dəyərləndirir. Bəşəri faydalılıq planetar səmərə sırasında. Nəhəng problemlər cərgəsində artıq həll edilmiş Qarabağ münaqişəsi ilə yanaşı, baxın, daha hansı məsələlər var? Pandemiya, İqlim dəyişikliyindən rəli gələn çağırışlar, qlobal təhlükəsizliyə təhdid yaradan risklər, Azərbaycan dövləti növbəti dəfə bəyan edir ki, Qarabağ probleminin həlli Azərbaycanla yanaşı bütün tərəqqipərvər inkişafçıl düşüncə daşıyıcılarına sərf edir. Bu bir planetar fürsətdir ki, hər bir dövlət Azərbaycanın yanında olmaqla ədalətin də yanında olsun və 27-ci Avrasiya İqtisadi Zirvə Toplantısına müraciətdə Əliyev, Ədalətin yanında olmaq kimi ali məziyyəti nümunəsi tək Türkiyənin rolunu misal çəkir.
İnsanlıq əleyhinə törədilmiş cinayətlərə, işğala son qoyan və regionda böyük inkişafa yol açan bu prosesdə qardaş Türkiyə bizə hər zaman yüksək dəstək verdi. Vətən müharibəsində qələbəmiz və hazırki proseslər Azərbaycan-Türkiyə qardaşlığının sarsılmaz birliyinin nailiyyətləridir. Ən önəmlisi isə hər iki ölkənin özü üçün bir dəyərə çevirdiyi ədalət və inkişafın qələbəsidir. Yeni geosiyasi reallığın ən böyük təntənəsi isə Şuşa bəyannaməsidir. Bu tarixi sənəd Azərbaycanla Türkiyə arasında qardaşlıq, dostluq, tərəfdaşlıq münasibətlərini müttəfiqli statusunda rəsmiləşdirdi. Bu təhlükəsizlik və sülhə yüksək zəmanət sənədi Cənubi Qafqaz daxil olmaqla bütövlükdə Avrasiya üçün strateji əhəmiyyət daşıyır. Azərbaycan və Türkiyə regionun resurslar, kommunikasiya və logistika potensialından səmərəli istifadəyə imkan yaradan, hər kəs üçün faydalı, firavan, layiqli gələcəyin qurulmasına aminə inamla birgə addımlayır. Diplomatların Qarabağ, xüsusilə Şuşa səfərinə qayıtmazdan əvvəl bir sənədə də diqqətinizi cəlb etmək istəyirəm. Azərbaycan Respublikasında iqtisadi rayonların yeni bölgüsü haqqında Prezidentin fərmanına işğaldan azad olunmuş ərazilərin reallıqlarını nəzərə alan şərait indi sizə siyasında elan edəcəyimiz rayonları əhatə edir. Bakı İqtisadi Rayonu, Bakı Şəhəri, Naxçıvan İqtisadi Rayonu, Abşeron Xızı İqtisadi Rayonu, Dağlıq Şirvan İqtisadi Rayonu, Gəncə Daşkəsən İqtisadi Rayonu, Qarabağ İqtisadi Rayonu, Qazax Tovuz İqtisadi Rayonu, Quba Xaçmaz İqtisadi Rayonu, Lənkəran Astara İqtisadi Rayonu, Mərkəzi Aran İqtisadi Rayonu, Mil Muğan İqtisadi Rayonu, Şəki Zakatala İqtisadi Rayonu, Şərqi Zəngəzur İqtisadi Rayonu, Şirvan Salyan İqtisadi Rayonu. Fərman təbii ki, Azərbaycanın yalnız inzibati ərazi vahidlərinin sıra baxışı və yenilənməsi tək deyil, həm də dövlətin gələcəyinin coğrafi iqtisadi əhəmiyyəti baxımından da maraqlıdır. Mən burada iki məqam üzərində xüsusi dayanmaq istəyirəm. Bunlardan biri Qarabağ İqtisadi Rayonudur ki, Xankəndi şəhəri, Ağcabədi, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocavənd, Şuşa və Tərtər rayonlarını üzündə birləşdirir. Və xüsusilə Xankəndinin Azərbaycan Prezidentinin fərmanı ilə yenilənmiş xəritəmizdə öz əksini tapması bir çox diletant və həssas məlumatsızların, səmimi nigaranların suallarına da cavabdır. Doğrudur, Xankəndi buna qədər də Azərbaycan xəritəsində bizim qanuni ərazimiz kimi etiraf edilirdi. Amma Qarabağ münaqişəsi bitəndən sonra bu şəhərə Qarabağda yerini göstərmək fakta xüsusi məna verir. İkincisi isə Şərqi Zəngəzur İqtisadi rayonudur. Zəngəzur sözünün Azərbaycanın ərazi bütövlüyü kontekstinə daxil edilməsi, eyni zamanda bu qədim yurdumuzun Şərqi Zəngəzur olaraq təqdim olunması, həm də yaddaşımızı ovxarda saxlamaq məqsədi daşıyır. Xatırlayaq, Azərbaycan dövləti Gorus-Qafan yolunun düz üstündə Zəngəzurun girəcəyində yerləşdirdiyi lövhədə belə yazmışdı. Xoş gəlmisiniz. Bu yük avtomobili də, bu mini avtomobili də Ermənistana məxsusdur. Bu yol Ermənistandan keçir və bu yoldan istifadə edən ermənilər Azərbaycan dövlətinin sərhədçilərinin, Azərbaycan dövlətinin vətəndaşlarının bu ərazidə olması ilə barışmalıdırlar, barışmağa məcburdurlar. Azərbaycana xoş gəlmisiniz. Və yerə gəlmişkən, Azərbaycana xoş gələnlərə aiddir bu slogan. Xoş olmayanda Azərbaycan özünün dəmir yumruğunu göstərir. Beləliklə, Azərbaycan Zəngəzurun girəcəyində yerləşdirdiyi lövhədə belə yazmışdı. Xoş gəlmisiniz. İndi bir daha qürurla göstərdik. Və indi eyni qürurla da deyirik. Zəngəzur, Azərbaycan xəritəsinə xoş gəlmisən. Yeni Azərbaycanın öz ərazilərini qaytararaq bütövləşən Respublikanın uğurlu iqtisadi gələcəyi daha böyük sürət, daha böyük keyfiyyət və daha böyük miqyas əldə edəcək. Ermənistanın Qarabağı dağıtma sürəti Azərbaycanın Qarabağı qurma sürətinə heyrətamiz şəkildə uduzur. Və bütün bu ildırım sürətli inşa bərpa proseslərini diplomatların gözü ilə bütün dünya görəcək indi. Özü də dövlətin müharibədən sonraya baxış bucağı olduqca geniş bir miqyas əhatə edir. Yəni, prezidentin tapşırığı ilə Nazirlər Kabineti vətən müharibəsi zamanı atəş nöqtəsinə aid olmayan ərazilərdə zərər çəkmiş vətəndaşlara dövlət dəstəyi göstərir. Yeri gəlmişkən bu barədə realda daxil olmaqla kütləvi informasiya vasitələri materiallar təqdim edir. Dediyimiz odur ki,
böyük qayıdış platforması təkcə Qarabağı və uzun müddət böyük bir xarabalıq qurşağı kimi bufer zonasında saxlanan əraziləri deyil, 44 günlük müharibədə düşmən zərbəsini alan hər metrə əhatə edir. Və bugün Azərbaycan xarici ölkələrin ölkəmizdəki səfirlərini həm də ona görə müharibədən sonraki proseslərdə görmək istəyir ki, dövlətin qurucu mahiyyətini bütün təfsilatı ilə göstərə bilsin. Azərbaycan müharibə istəmir. Biz artıq gələcəyə baxırıq. İcazənizlə bu ilin fevral ayında Prezident İlham Əliyevin yerli və xarici kütləvi informasiya vasitələri üçün keçirdiyi mətbuat konferansına qayıdaq. Dağlı Qarabağ münaqişəsi başa çatıb. Bizim qənaətimizə görə bu belədir. Və Azərbaycan bu münaqişənin bir tərəfi idi və biz bu fikri açıq aydın ifadə edirik ki, Dağlı Qarabağ münaqişəsi artıq həll olunub. Azərbaycan bunu həll edib. Elə buradaca Qarabağa gedib çıxa bilməyən, Şuşaya yetişməyən kal diplomatlardan və ya cıdır düzü qarşısında əhdi kəsilmiş atdan ətdən danışaq. Atətdən yəni, Şuşa ucalığına qalxmağa ləyaqət fobiyası keçirən həmsədirlər çox aşağıda qaldılar. Çox. Amerika Birləşmiş Ştatları, Fransa və Rusiyanın Azərbaycandakı səfirləri Qarabağa, Şuşaya getmədilər. Əlbəttə, qınaq, məzəmmət, töhmət predimitidir. Axı münaqişənin Dağlıq Qarabağ zamanında onu həll edə bilməyən vasitəçilər barı indi faydalı olmağa çalışmalı idi. Amma bunu edə bilmirlər. Niyə? Cavab sadədir. Azərbaycan BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirəndə həm də əlindən bir iş gəlməyən Minsk qrupu həmsədrlərinin yanaşma tərzini, istinad nöqtələrini, bir sözlə mövqələrini də məğlub etmişdi. 30 il davam edən danışıqlar heç bir nəticə vermədi. Minsk qrupunun fəaliyyəti olsa da nəticəsi sıfıra bərabər oldu və son 2 il ərzində taktiki olaraq Minsk qrupunun eş başqanları kəndiləri də bilmirdilər ki, nə işlə onlar məşğul olsunlar. Çünki Ermənistan başbakanının yersiz və çox təhlükəli bəyanatlar onların fəaliyyətini də faktiki olaraq iflic etmişdir, mənasız etmişdir. Bəli, həmsədrlərin münaqişənin 30 ilə yaxın davam etməsində müstəsna xidməti var. Onlar hansı üzlə gedəcəkdilər Şuşaya? Qarabağa müstəqillik arzulayan və öz senatını bu boyda provokasiyaya soxan Fransa səfiri Şuşada hansı üzlə və ya neçənci üzlə görünəcəkdir? Yaxud Şuşada İskəndər raketinin necə peydə olması ilə bağlı medianın sualları qarşısında aylardır ki, aciz qalan Rusiya səfiri və ya bu ilin aprelində erməni genosidini tanıyan Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirinin Şuşa ucalığında təbii ki, başı aşağı olacaqdır. Həmsədrlərin fəaliyyətinin və ya fəaliyyətsizliyinin nəticəsi bax bu yarış olub. Uzun qulaqlarla. У людей хороших слов не нашлось для нас ослов. Вот поэтому так злы, так сердиты мы ослы, так сердиты мы ослы. Oxçuşaya qarşı həyata keçirilən terrorda Ermənistanla eyni cinayət başını tutan Almaniya şirkətinə görə cavab verməli olacaq Alman səfiri də arzu olunan halda deyil. Amma inamaq olmur ki, səfir utandığından adam içinə çıxmayıb. Amma adını çəkdiyim bu ölkələrin Azərbaycandakı nüfuzunun aqibəti onların marağında olmalıdır axı. Xaricdə oturub üzü Azərbaycana banlayan bir Azərbaycan dilli pislik Almaniya xüsusi xidmətinə, bir başqa pislik Rusiya keşfiyyatına, O birisi Amerika Birləşmiş Ştatlarının alt dairəsinə, digər çoğulçu isə Fransa kəşfiyyatına işlədilirsə, hansı beynəlxalq səmimiyyətdən və ədalətdən söhbət gedə bilər? Yadınızdadır, bir ara sizə belə şəkillər göstərmişdik. Obrazlı desək, həmsədrlər Qarabağın ehsanına bax belə oturmuşdular. ATƏT-in Minsk qrupu 30 il əti atın, otu itin qabağına qoymaqla papağını günə verdi. Nəticədə şahə qalxan Qarabağ atı o iti yuvasına qədər qovdu. BMT-nin qətiyyətdən uzaq qətnamələrinin tozunu dəmir yumruqla silməli olduq. Bu müddətdə dəfələrlə Qarabağa səfər etmiş Minsk qrupunun solistlərinin başı kef məclislərindən ayılmadı. Kəlbəcərdə badə toquşduran ac hərflər nə başlı beli, nə ağdabanı, nə xocalını görmək istəmədi.
Yüzlərlə vətəndaşımız əsirlikdə canı ilə əlləşəndə bu həmsədrlər işğal altında olan torpaqlarımızın üstündə gəzdilər. Zəfər savaşımızdan sonra meydana çıxan yeni reallıqlar isə onsuz da turist statusunda olan həmsədrləri formallığa çevirdi. Hər vəclə proseslərdən faydalanmağa çalışan qrup üzvləri Azərbaycanın humanist addımına öz təbirincə badalaq vurmağa cəhd edir. ATƏT-in Minsk qrup üzvləri Qarabağda onlar üçün təşkil olunan ziyafət məclisləri üçün darıxıb. Amma qrupda qalan üzvlər unudur ki, onların vaxtı ilə yiyib içmək üçün toplaşdıqları Məclis-i Fəramüşan, yəni Unudulmuşlar Məclisində masaya erməni çaxırı gəlməyəcək. Çünki münaqişə bitib. Qarabağ münaqişəsinin həllinə həmsədrlərin yanaşma şəkilləri idi bunlar. Münaqişənin həll edilməsində vasitəçi olmalı həmsədrlər ölmüş missiyalarının sağlığına badə qaldırırdılar və keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov başqa ölümdən danışır. Minsk qrupunun həmsədrliyin üstünün ölümündən. Burada bu səfirlər, onların əsasən mən də səfir olmuşam, ona görə bilirəm. İki istiqamətdə iş görülür də hər bir səfir. Həm rəsmi dairələrlə əlaqə qurur, münasibət saxlayır və s. Həm də ictimaiyyətlə. Və bu addımdan sonra mən hesab eləyirəm ki, bu səfirləri izolyasiya eləmək lazımdır. Nə rəsmilər onları qəbul eləsinlər, nə də onların tədbirləri ki, dəvət eləyirlər kimisə. Bununla biz münasibət göstərəcək ki, siz bizə lazım deyilsiniz. Və var, bizdə də var, nə bilim, havayı o priyomlara getmək üçün adamlar çox iyi qaçar olur. Amma hesab eləyirəm ki, o, elə qapının ağzında bir dənə kameranı qoyub, onları çəkib soruşmaq lazımdır. Nəyə görə siz bunların tədbirinə gəlirsiniz? Yaxşı, biraz gecikdik, onların rəsmi bayramları vardı. Məsəl üçün, iyunda Rusiyanın, iyulda Amerika Birləşmiş Ştatların. İndi üzümüzə gələn o Bastilya hücumu var, Fransanın milli bayramıdır. İndi mən soruşuram, o tədbirə gedən adamlar, yaxşı, bu səfir, bu ölkə hörmətsizlik edib bizim o Şuşaya səfərə getmir. Biz nəyə gedirik ora rəsmi qabula? Mən hesab eləyirəm ki, bu məsələdə biz həm belə deyək, rəsmilər, həm ictimaiyyət olaraq ciddi şəkildə mövqe göstərməliyik. Və onlar hiss eləsinlər ki, Azərbaycan xalqının, Azərbaycan ictimaiyyəti bu cür addımları qabul eləmir. Amma biz belə hallarla rastlaşacağımızı gözləyirdik. Kim demişdi ki, müstəqil dövlət olmaq? Hələ bir üstündə mərd-mərdanə Qarabağı. İşğal altında olan başqa rayonlarımızı geri qaytarmaq rahat ülgün proses olacaq. Azərbaycanın öz müstəqilliyini qoruma vəzifəsi əbədi dövrünə tamaşaçılar. Hər hansı sosiyet əyyaşının və ya uğursuzunun, populist siyasətçinin, qara güruh zövqünə işləyən istənilən boş çənə və boş boğazın arzularına, iddialarına fikir vermədən dövlət öz üzərinə düşən vəzifələri soyuqqanlıqla yerinə yetirir. Xəyallarımızın, tostlarımızın, bayram arzularımızın, mənəviyyatımızın paytaxtı Şuşaya aparan zəfər yoluna asfalt çəkirik. Bu artıq nə xəyaldır, nə tost, nə də bayram arzusu. Bu, gerçək yoldur. Şəhidlərimizin ruhunun arxasınca gedəcəyimiz şərəf və qürur, şəst və ucalıq yolu, müstəqillik yolu. Ermənistan baş nazirinin Rusiya səfərinə gəlin bu nöqtələrdən baxaq. Füzuli havalimanından, Zəngilanın ağılı kəndlərindən, Ağdamın gözümüzün qabağında cücərən yeni binalarından, bərpa olunan Alban kilisəsindən, bütün Qafqazın şeyxi Hacı Allah Şükür Paşazadə dövlətimizin multikultural mühitini ölkəmizdəki dini konfessiyaların rəhbərləri birlikdə Şuşada təqdim edir. Gəlin buna baxaq. Şuşa ucalığında ibadət. Məscid kimi kilisə də bizimdir. Allahın evidir. Biz bu müqəddəs məbədlərdən şeytanı qovduq. Bismillahirrahmanirrahim. Bizimlə bərabər gələn din xadimləri, istər pravoslav, xristiyan, pravoslav kilsəsindən, katolik kilsəsindən, yahudi icmanın rəhbərləri bizimlə bərabər idi və dini Qafqaz müsəlmanları idarəsinin nümayəndələri bizdən bərabər idilər. Biz birlikdə dualar etdik və vətən üçün, torpaq üçün Quran oxuduq, şəhidlərimizi yad etdik, namaz qıldıq, ibadət etdik. Bizim bu birliyimiz, bizim vəhdətimiz bizə qələbə qazandırdı.
Bizim qələbəmiz bizim birliyimizdə idi. Necə ki, Prezident Həzrətləri buyurdu ki, dəmir yumruqda, cıdır dilində çıxış eləyəndə Prezident İlham Əliyev cənabları buyurdu ki, bu dəmir yumruğun güclənməsində dindarların da böyük zəhməti vardır. Orada ayırmadı. Həqiqətən də bu belə oldu. Bu müharibə dövründə, xüsusən bu 44 gün ikinci vətən müharibəsi dövründə həm xristiyanlar, həm yəhudilər, bütün konfessiyalarda yaşayan, Azərbaycanda yaşayan qeyri-müsəlman dininə sitayiş edən insanlar bərabər öz vətənlərini qurudular. Çünki Azərbaycan onların vətəni idi. Belə bir deyim var ki, hərdən yuxu kimi gördüyüm dünya yuxuma girəndə həqiqət olur. Dünən bu günləri 30 illik yuxumuzun həqiqətə çevrildiyi günlərdir. Şanlı ordumuzun möhtərəm Ali Başkomandanın xalqın birliyi dəmir bir yumruğa çevrilərək düşmənlərimizin başını əzdi. Bu qələbə bizi qaytardı. Bu qələbə bizə mənliyimizi qaytardı. Bu qələbə bizə qürurumuzu qaytardı. Biz bura ibadət etmək üçün gəldik. Fərdi və ümumi ibadətimizlə biz bir tərəfdən bütün dünya üçün vacib məqam olan İbrahim dininin birliyini, digər tərəfdən isə bütöv xalq olaraq Qarabağın, bu torpaqların bərpasında iştirak edəcəyimizi göstərdik. Bütün xalqların Tanrının xeyir duasına ehtiyacı var. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndə Şuşa və Qarabağ yenidən vətənə qayıtdılar. Azərbaycanın mərhum arxiyepiskopu Aleksandr Həzrətləri demişdi ki, Gözlə Konstantin, biz gedib orada, Şuşada pravoslav məbədlərimizdə ibadət edəcəyik. Doğrudan da onun arzusu bu gün gerçəkləşdi. 8 ay keçdi və budur, biz bura ibadət üçün yığışmışıq. Əlbəttə, ilk növbədə biz öz prezidentimizə minnətdarıq. Onun uca müdrikliyi, möhkəm iradəsi ondadır ki, o Qarabağ torpaqlarını Azərbaycana qaytardı. Bax, elə bu ucalıqdan da baxmağı öyrənməliyik. Şuşa yüksəliyinlə baxmağı. Bu nöqtədən baxanda çox şey aşağı, bəzi şeylər isə alçaqcasına aşağı görünür. Qarabağı bərpa etmək prosesi büsət aldıqca, dövlətimiz təhdidə daha mütəşəkkil formada məruz qalır. Həm içərimizdən, həm bayrımızdan. Sosial medianın baş pozuqları virtual məkanda öz üstünlüklərini sübut etməkdən ötürü hər fürsətdən bəhrələnirlər. Palçıq vulkanı belə onlardan ötürü süd duşuna çevrilir. Ən pisi, acınacaqlısı budur ki, çox ciddi qurumlar virtual bir güruhun, qeyri-ciddi bir amorfluğun suallarını cavablandırmaqla onları mənbə olaraq legallaşdırır. Onlar hələ də məsumluqla, səmimiyyətlə inanırlar ki, qarşılarındakılar normal beyin sahibləridir. Əfsus və əfsus. Bu həftə Xəzərdə palçıq vulkanı qeydə alındı. Amma bu vulkanı dövlətimizin üzərinə raket, mərmi uçuşu kimi görməyə arzulanlar həqiqətlə razılaşmadılar. Barışmadılar. Palçıq vulkanını qriyaz, çirkab vulkanına çevirib dövlətin üstünə tolazlamağa başladılar. Palçıq vulkanı təkcə Xəzərdə deyil, həm də qurudaydı. Ayrı-ayrı insanların və ya dırnaqarası insanların dırnaqarası simasında sosial şəbəkələr növbəti dəfə nümayiş etdirdi ki, düzgün yanaşılmazsa fəsadları daha ağır ola bilir. Şayiə, dezinformasiya, təhqir, təhdid. Bu hallar sosial şəbəkələrdə, xüsusilə onun Facebook segmentində tez-tez baş qaldıran cəhalət prinsiplarıdır. İllah da o zaman ki, sosial media və reket yazarlar, reket çəkənlər ideal cütləyə çevrilir. Məsələn, şəhid ailəsindən pul dilənən idbarlar haqqında necə sakit danışasan? Mən hazırladığım reportajda belələrin illüstrasiyası üçün uyğun kadr tapa bilmədim. Bağışlayın, iti qovan kimi qovulmalılar həm də belələridir. Reportajda istifadə etdiyim kadrlara görə
quduz olmayan bütün itlerden özür istəyirəm. Söhbət böyük bir əxlaqsızlıqdan, Azərbaycan xalqının, milli mənəviyyatımızın ən ali dəyərlərinə tüpürməkdən belə çəkinməyən media dəllallarından gedir. Reket jurnalistikasının əlləri artıq şəhid ruhuna uzanır. O qədər murdarlaşıblar ki, vətən uğrunda şəhid olan müqəddəslərimizin adını belə rüşvətə bulaşdırırlar. Hələ bu il, aprel ayının 5-də Aztv-nin tanınmış əməkdaşı Vəfa Ağabalayeva belə bir status paylaşmışdı. Özəl telekanallardan bir neçəsi, daha dəqiqi ikisi, şəhid ailəsini çəkmək üçün onun yaxınlarından pul alır. Ailəni anlayıram, övlad itirib onu tanıtmaq istəyir. Bu fürsətdən istifadə etmək hansı vicdana sığar? Sizinlə eyni havanı utduğuma utanıram. O vaxt bu həyəcanlı nida ciddi qəbul edilsəydi, bəlkə də indi üzləşdiyimiz biabırçılıqlar baş verməzdi. Sosial şəbəkələrin ənənəvi ababasında buranı idarə edən qara güruhun dayaz beyinlərini istehsal etdiyi növ-növ düşük mövzuların yurhasında tema itdi. Kimsə nəsə yazdı, kimsə nəsə pozdu, amma sosial şəbəkələrin qurama dırnaqarası ictimai rəy formalaşdıran pseudo qəhrəmanlarının müdaxilələri sayəsində problem ictimai eytina, ictimai məzəmmət, ictimai qınaq səviyyəsinə qalxmadı. Facebook və başqa sosial şəbəkələrin bir para istifadəçiləri son nəticədə dövləti hədəf alan uydurulmuş prioritetlər istehsal etməklə şəhidlərimizin, onların yaxınlarının, doğmalarının, əzizlərinin qan damcılan hisslərindən sui-istifadə edən reket dəstəsindən diqqəti yayındırdılar. Əslində, Qarabağ müharibəsinin qəhrəmanlarından müntəzəm istifadə edənlər olub, var və olacaq. Xüsusilə, qalib qazilərin, qalib şəhidlərin adı arxasında kimlərsə özünə günahlayır. Məsələn, gəlin yadımıza salaq. Mənim oğlum şəhid olub, paylaşın, qoy, onu da tanısınlar. Və ya məni də bəyənin, axı mən də şəhid olmuşam məzmununda nə qədər elanla rastlaşmışıq. Təəssüf ki, vətəndaşlar dövlətin virtual təhlükəsizliyi anlayışını hələ ki tam mənasıyla qavramırlar. Onlar hələ də tam dərk edə bilmirlər ki, sosial şəbəkələrdə toplaşanların böyük bir qrupu sadəcə kiminsə, hansı maraqlarınsa özünə məxsus sindikatının üzvüdür. Onlar ən müxtəlif formalarda sifariş yerini getirirlər. Biri güya qadınları qoruyan, amma əslində əxlaqsızlığı təbliğ edən feminist olur. Biri güya antimuharibə ovqatı aşılayan, əslində isə vətən müharibəsinin əleyhinə çıxan, insanları döyüşdən soydan və bununla da düşmənə xidmət edən dırnaqarası pasifist olur. Üçüncüsü isə sadəcə təhqir qutusu tək mövcud olan tərbiyəsizin biri. Yəni, indi də anlaşılmır ki, mənim balamı paylaş, qoy hamı görsün elanların arxa qatı var. Niyə o elanların izinə düşüb müəllifin üstünə çıxmadı heç kim? Şəhidlərin adı ətrafında dəllallıq, bax o günlər başladı. Şəhid ailələrin evinə bir kilo yağ, bir kilo qənd aparıb, yanında da turac kimi durub şəkil çəkdirən, sonra da bu şəkilləri internet resurslarında yayanların hərəkətləri ilə başladı dəllallıq. Şəhid qohum əqrəbası isə hesab etdi ki, yəqin bu yaxşı işdir. Əvvəlcə hər şey pulsuz idi axı. Yəqin reklam kampaniyasıymış. Bir müddət sonra isə onlar zəhmət haqqı barədə də düşünməyə başladılar. Niyə də yox? Əziyyət çəkirik. Nə olsun şəhid ailəsidir? Mən də adamam, qarnım var, dişim var. Onun balası yoxdur, amma mənim balam var deyə öz vicdansızlığını haqq qazandırmağa öyrəşdilər. Və iş bu yerə gəlib çatdı. Mənə dedi ki, mən pul ödəməlisiniz. Mən məhdə qaldım ki, niyə ödəyək ki, buna pul? Deyə işə bilirəm, alışanmı xətrinə. Ha, mən də dedim ki, nə qədər ödəmək? Dedi ki, 100 manat mənə pul ödəməlisiniz. Ha, valla. Mən də yoldaşıma söylədim, dedim, elə bilək ki, oğlumuza xeyrət verin. Siz bir, verək. Yoldaşım da dedi ki, verdiysə, mən de, yoldaşıma dedim deyə bilək ki, zəif yerimizdə uşaq. Uşağa görə kim nə istəsə edirik işte. Işte. Mən də götürdüm buna 100 manat verdim. Üstəlik də mənə ağır gələn bir şey oldu ki, mən dedim ki, üstümdə mənim pul yoxdur. Aha, 280 manat işləyən adamım. O uşağın şəhid pensiya kartından da hələ mələ mən pul xərcləmirəm. Dedim, üstümdə pul yoxdur, yəni kartdan yükləyə bilərəm. Aha. Yəni ona verdiyim pul uşağın şəhid pensiyasındandır. Mənə ağır gələn şey oldu. Lentazın əməkdaşlarının hazırladığı reportajdan adam az qalır dəli olsun. Buyurun, bu da son. Şəhid ailəsi balasının adına görə onun şəhadət kartından pul çıxarır və qanarar verir. Burdan oyanası yoxdur. Media darvazasından içəri soxulmuş, öz vaxtını gözləyən Troya atının qarnı sökülməli, bura yığılaraq öz qaranlıq gecəsini güdən kəslər dərhal yaxalanmalı, qanun qarşısına çıxarılmalıdır. Bəxtimizdən media haqqında yeni qanun bu saat ictimai müzakirə mərhələsindədir. Deməli, qanun layihəsində elə müddalar və maddələr olmalıdır ki, belə halların harda və hansı platformada baş verməsi nasıl olmayaraq uyğun cəzalandırılmalıdır.
cəza mexanizmlərinə uyarlaşsın. Adlara, adlandırmalara da fikir verək. Mən də bayaq yanlış dedim. Yox, onlar reket jurnalisti deyil. Jurnalist adının yanına reket sözünü qoymaq bizim peşəni murdarlamaq da imkarlar. Onlar etibardan sui-istifadə edən, özünü vəzifəli şəxs yerinə qələmə verən, bəzən hətta hakimiyyət nümayəndəsi adından təqdim edən adicə dələduz, adicə fırıldaqçı, adicə potensial cinayətkarlardır. Onlarla yalnız Mətbuat Şurası məşğul olmamalıdır. Belələri birbaşa hüquq mühafizə orqanlarının obyektləridir. Söz azadlığı, mətbuat azadlığı, demokratiya kimadlar arxasında da ona görə gizlənirlər ki, sabah xaricdən beynəlxalq təşkilatlardan Azərbaycan üzərinə təhdid və təzyiq təşkil edilməsinə vəsilə olsunlar. Hüquq mühafizə orqanları qapısını döyəndə dərhal haray salsınlar ki, ay aman, mətbuata təzyiqlər var. Ona görə də Mətbuat Şurası belələrinin mətbuata, mediyaya heç bir dəxli olmadığını elan etməli, milli mənəvi dəyərlərimizi murdarlamağa qalxmış bu növ canlıların qanun qarşısına çıxarılması üçün bütün mümkün addımlar atmalıdır. Sosial şəbəkələri təhdid platformasına çevirən, ayrı-ayrı şəxsləri, onların ailələrini təhqir edən internet məxluqlarına qanunla yerləri göstərilməlidir. Şəhid və qazi ailələri isə onlarla maraqlanan şəxslərə sadə dilliklə inanmamalı, vəsiqə tələb etməli, hansı qurumu təmsil etdiklərini öyrənməli, məramlarına tam bələd olmalı, şübhəli davranış hiss etdikdə isə dərhal hüquq mühafizə orqanlarına müraciət etməlidir və heç bir halda para, pul ödəməməlidir. Şəhidlər və qazilər Azərbaycanı qoruyub, Azərbaycan da onların adını qorumalıdır. Qanararını qandan, özü də şəhid qanından çıxaran vicdansızlar isə sadəcə qansızlardır, qansızlar. Media haqqında qanun yeni reallıqları nəzərə almalıdır. Media agentliyinin son dərəcə səylə və hər tərəfli biləvasitə və bilvasitə araşdırmaları göstərir ki, Avropanın, dünyanın inkişaf etmiş dövlətlərinin media təcrübəsindən öyrənilir. Aşırı mərhəmət və ifrat liberallıqla dövlətin xarakterini oyuncağa çevirmək də olar. Müharibədən yenicə çıxmış, nailiyyətlərini və başlıcası öz dövlət müstəqilliyini qorumaq borcu olan Azərbaycan kimi dövlətin demagogik kaprizlərlə risk etmək kimi bir lüksü yoxdur. Ehtiyatlı və məsuliyyətli olmaq zamanıdır. Azərbaycan müstəqildir, yəni taliyi öz əlindədir. Bu əl lazım olanda ovuca, lazım olanda yumruğa çevrilir. Unutmayaq, bu həftə Şuşaya Prezident İlham Əliyevin birbaşa tapşırığı ilə təşkil olunmuş ziyarətin bir başqa mənası da var. Qələbəmizin tanınması. Tanımaqdan qorxmayanların sayı bu həftə 46 ölkə oldu. Ədalətdən qorxanlar, haqqın gözünün içində dik baxa bilməyənlərin adını bayaq çəkdik. Onlar əslində öz məğlubiyyətləri ilə göz-gözə gəlmək, görüşmək istəmədilər. Bunu unutmayaq. Qələbəmizlə, qaliblərimizlə birlikdə olaq. Şuşaya getmək, Şuşaya getməkdən daha artıqdır. Bunu bilən təkcə biz deyilik. Salamat qalın.